Sizinle International Exchange Center Azerbaijan ofisinin direktoru SWT Bu videonun məqsədi sizlərə artıq Work and Travel prosesinin son mərhələlərindən olan viza mərhələsinə hazırlıqla bağlıdır və DS 160 viza müraciət formasının doldurulması vizaya müraciətin ən əsas hissələrindən biridir. DS 160 viza müraciət formasını doldurmaq üçün bizə müəyyən məlumatlar lazımdır ki, biz bu formanı rahatlıqla doldura bilək. Bu məlumatlar arasında bizim yanımızda beynəlxalq pasport və ya şəxsi vəsiqəmiz yanımızda olmalıdır ki, onların məlumatlarını biz DS160-a daxil edəcəyik. Bundan əlavə bizə foto şəkil lazımdır elektron versiyada 5-in 5-ə və ölçüsü 240 kilobitdən artıq olmamalıdır bu şəklin. İstənilən foto çəkilmə məntəqəsinə yaxınlaşıb 5-in 5-ə, 600-ün 600-ə şəkil çəkdirmək və yaxud da green card şəkli deməklə siz bu şəkli əldə edə bilərsiniz. Bu şəklin çap olunmuş versiyasını da sizə lazım olacaq. Belə ki, vizaya getdiyiniz gün bu çap olunmuş versiyanın bir nüsxəsini özünüzlə mütləq gətirməlisiniz. International Exchange Center tələbələrinə mən hansı növ şəkillərin qəbul edilən şəkil növlərini paylaşmışam. Əgər hər hansı bir digər şəxs bu standartlarla bağlı məlumat almaq istəyirsə, bu videonun komment hissəsində öz əlaqə məlumatlarını yerləşdirə bilər və mən həmin şəxslərə də bunu paylaşa bilərəm. Bizə lazım olacaq digər məlumat isə Service ID-dir ki, bu da sizin DS2019 formanızın da qeyd olunacaq və bizim tələbələrimizə mən tərəfindən təqdim olunacaq. Digər tələbələr isə bunu öz agentliklərindən tələb edə bilərlər. Job offer, yəni sizin Amerikadan aldığınız iş təklifi, bu da siz agentliyinizdən bunu tələb etməlisiniz və mən də öz tələbələrimə bunu onlayn olaraq təqdim edəcəm ki, onlar rahatlıqla DS160 vizasını doldursunlar. Və Work and Travel agentinizin e-mail adresi və ofis adresi bu da lazım olacaq ki, səfirlik bilsin ki, siz hansı agentlik vasitəsilə müraciət edirsiniz viza intervyusuna və bunu da mən sizlərə təqdim edəcəm. Oxuduğunuz universitetin ünvanını və telefon nömrəsini də bir qırağa yazın və yaxud da bunu internetdə axtararaq da bunu rahatlıqla tapa bilərsiniz. Oxuduğunuz məktəbin adı, ünvanı, başlama və bitiş tarixinizi də bir qırağa yazın ki, bu da bizə lazım olacaq. Ata və ananızın doğum tarixlərini də siz DS160 formasında ata-ananızın adı, soyadı, doğum tarixlərini siz DS160 formasına daxil edəcəksiniz. Əgər əvvəl siz ABŞ-da olmusunuzsa, vizanız yanınızda olsun. Vizanız yoxdursa, onun scan versiyası şəkil də ola bilər ki, onun məlumatlarını da sizdən daxil etməyi tələb edəcəklər. Əgər sizin bu vizanız Work and Travel vizası olubsa, siz əvvəlki illərdə işlədiyiniz iş yerlərinin detallarını da DS160-a daxil edəcəksiniz. Və nəhayət və önəmli məqamlardan biri də siz 2 nəfər şəxsin, yəni fövqəladə vəziyyətlərdə əlaqə saxlamaq üçün olan 2 nəfər şəxsin adlarını, soyadlarını, yaşadıkları ünvanları, telefonları və e-mail adreslərini də qırağa yazın. Bu həmin şəxslər sizin yaxın qohumunuz olmamalıdır. Bunlar sizin dostunuz və yaxud da uzaq qohumunuz ola bilər və yay aylarında Azərbaycanda olmalıdırlar. İndi isə gəlin və bu əlavə məlumatlar üçün siz bizim Facebook səhifəmizə facebook.com/azevat ünvana daxil etməklə siz həmin bu Facebook səhifəsindən əlavə məlumatlar ala bilərsiniz. İndi isə gəlin sizlərə DS160 formasını doldurmaq mərhələsinə keçək. Formanı doldurmağımız üçün ilk öncə biz veb-sayta gedirik. Həmin veb-sayt bu gördüyünüz kimidir və bu videonun da informasiya hissəsində veb-sayta keçid yerləşdiriləcək və tələbələrlə paylaşılacaqdır. Amerikanın Dövlət Departamenti tərəfindən yaradılmış bu saytda tələbələr viza müraciət formasını doldururlar.
Viza müraciət formasını doldurmaq üçün ilk öncə biz hansı ölkədə və hansı şəhərdə vizaya gedəcəyimizi seçirik. Bizim indiki vəziyyətdə bu Azərbaycan və Bakıdır və burada Azərbaycan və Bakı seçirik. Daha sonra burada bizə şəklimizi, foto şəkli test etməyimiz və yükləməyimiz tələb olunur və biz burada test edirik ki, şəkil standartlara nə dərəcədə uyğundur. Şəklin standartları barədə bir daha burada siz oxuya bilərsiniz. Burada Photo Quality Standards Guide buna klikləyərək və digər Image Requirements-i tıklayaraq siz şəkil standartları barədə daha da ətraflı məlumat ala bilərsiniz. Gördüyünüz kimi 240 kilobitdən artıq olmalıdır sizin şəkil, artıq olmamalıdır sizin şəkliniz. Gəlin şəkli seçək. Biz o şəklimizi seçib Upload Selected Photo klikləyirik və görürük ki, şəkil Photo Pass Quality Standard şəkil artıq standartlara uyğundur və biz bu şəkildə davam edirik. Continue using this photo. Əgər bu sizin şəkliniz standartlara uyğun olmaqsızsa, yeni şəkildə ehtiyacınız vardır. Continue using this photo klikləyərək biz artıq DS 160 formasını doldurmağa başlamaq üçün Start an Application klikləyirik. Və burada bizim qarşımıza Application ID çıxır. Bu Application ID-ni mütləq və mütləq siz qırağa yazın ki, siz yarımçıq qaldığınız zaman bu müraciət formasında bu Application ID sizdən tələb olunacaq ki, siz işinizi sona kimi davam etdirə bilərsiniz və bu mərhələyə çatdığınız zaman bu məlumatı bir qırağa qeyd edin. Və sizdən security question tələb olunacaq ki, cavablayasınız. Bu suallar, yəni bunlardan hər hansısa bir sualı seçib siz cevablaya bilərsiniz. Misal üçün biz burada seçək In what city or town did your mother and father meet? Və cavab kimi yazaq Baku. Misal üçün, yəni siz də öz versiyanızı, öz sualınızı seçib cavabını yaza bilərsiniz və verdiyiniz bu security question'a verdiyiniz cavabı da your application ID kimi bir qırağa qeyd edin və vacibdir. Continue klikləyirik və artıq bizim viza DS 160 formasının ilk səhifəsi qarşımıza çıxdı və biz artıq bunu doldurmağa başlayırıq. Mən hal-hazırda bunu doldurub sizinlə yenidən videonun davamını biz sizinlə davam edirik DS 160 viza müraciət formasını doldurmağa və qarşınıza çıxan bu səhifəni soyadınızı qeyd edirsiniz. Qeyd edin ki, ilk öncə yazılışda olacaq müəyyən qaydaları sizə izah edim. Hər yerdə Amerikan İngilis şriftləri ilə yazılmalıdır məlumatlar və nə zaman sizin doğma dilinizdə tələb olunduğu zaman o zaman Azərbaycan hərflərinə keçmək mümkündür. Bundan başqa slash, nöqtə, üstəgəl və digər işarələri qeyd etməməliyik və bunlardan uzaq olmalıyıq. Xüsusən də ünvan adreslərini yazdığımız zaman bunları qeyd etmirik və onların əvəzinə boşluq buraxırıq və növbəti səhifələrdə siz bunu müşahidə edəcəksiniz. İlk öncə siz soyadınızı yazırsınız, daha sonra adınızı qeyd edirsiniz. Sonra Azərbaycan əlifbasında olan ad soyadınızı yazırsınız və budur. Məmmədov Ali Azərbaycanda Məmmədov Əli formasında qeyd edilir və davam edirik. Have you ever used other names? Çox zaman bu baş vermir və bu sualın cavabı nə olur? Do you have a telecode that represents your name? Bu zamanda çox zaman bunun adı nə olur? Burada siz cinsinizi seçirsiniz, sonra ailə vəziyyətinizi seçirsiniz, daha sonra doğum tarixinizi qeyd edirsiniz. Yerləşdiyiniz, yaşadığınız şəhər qeyd olunur və state bizdə yoxdur Azərbaycanda, ona görə does not apply-ı klikləyirsiniz və ölkə kimi də Azərbaycanı klikləyirsiniz. Unutmayın ki, hər səhifəni doldurduğunuz zaman mütləq və mütləq save klikləyin ki, sizin doldurduğunuz hər bir səhifə yaddaşda qalsın və bunu next olaraq davam edirik. Daha sonra qarşımıza hansı ölkəni təmsil edirik bu qeyd çıxır və burada öz ölkəmizi seçirik. Bizdə Azərbaycandır. Başqa ölkələrin
vətəndaşlığını daşıyırıqsa qeyd edirik, yoxsa no. Və başqa ölkədə bizə are you a permanent resident of country region other than your country? Burada da no klikləyirik. Daha sonra bizdən şəxsiyyət vəsiqəsinin nömrəsini daxil etməyimiz tələb olunur ki, şəxsiyyət vəsiqəsində AZ ilə başlayır və AZ və nömrəni daxil edirik. Əgər əvvəl Amerikada olmusunuzsa, sizin Social Security numberiniz var və onu bura qeyd edirik. Əgər yoxdursa, siz buna does not apply klikləyirsiniz və US Taxpayer ID number does not apply və save eləməyi hər zaman unutmayın. Mən save elədiyimə görə artıq burada save-i klikləmirəm. Daha sonra gəlir adresiniz, ünvanınız və burada Səməd Vurğun, küçə hissəsi Səməd Vurğun Street. Əgər burada məsəl üçün 3-45-dirsə və yaxud da 3-45-dirsə, siz həmin bu drop'u qeyd etmirsiniz və onun əvəzində boşluq buraxırsınız. Yəni 3-45 formasında qeyd edirsiniz. Şəhər olaraq Bakını seçirik, yəni sizin şəhəriniz haradırsa ona qeyd edirsiniz. State province yenə də does not apply. Postal code, zip code, yəni bunu bilirsinizsə, az 1000, yəni Sumqayıt üçün az 5000, digər regionlar üçün yenə fərqli olaraq başlayır. Az 1000, 10 və neçədirsə, sizin yerləşdiyiniz regionda onu qeyd edirsiniz. Bilmirsinizsə, does not apply-da klikləyə bilərsiniz. Dəqiq bilirsinizsə, bunu yaza bilərsiniz və biz burada az 1000 olaraq saxlayırıq. Azerbaijan, is your mailing address the same as your home address? Əgər belədirsə, siz buna yes yazırsınız. Belə deyilsə, no yazıb, digər mailing adresini siz qeyd edirsiniz. Və telefon nömrəsi. Telefon nömrəsini yazdığımız zaman yenə də plus üstəgəl işarəsindən istifadə olunmur. Əvvəldə qeyd etdiyimiz kimi 00994 55, yəni siz bu formada yaza bilərsiniz telefon nömrənizi. Secondary, əgər 2 dənə nömrəniz varsa, bunu bura qeyd edirsiniz, yoxsa does not apply. Əgər iş nömrəniz varsa, yenidən qeyd edirsiniz, yoxsa does not apply klikləyirsiniz. Öz e-mail adresinizi yazırsınız, bu çox vacibdir. Belə ki, siz sonda bunun yes 160 formasını siz öz e-mail adresinizə də göndərəcəksiniz ki, sonra onu print edə biləsiniz. Ona görə də bildiyiniz bir e-mail adresini bura qeyd edirsiniz. Mən də bura misal kimi example@gmail.com qeyd eləmişəm. Daha sonra yenə də save eləyib davam edirsiniz. Mən isə save elədiyimə görə next basıram. Pasport type'ınız çoxlarında bu regulardır. Siz də regular seçirsiniz və pasport nömrənizi qeyd edirsiniz. Bu pasportunuzda qeyd olunur. Yeni pasportlarda bu C ilə başlayır və rəqəmlərlə qeyd olunur. Köhnə pasportlarda bu P ilə və rəqəmlərlə qeyd olunur. Və öz pasportunuzda olan məlumatı bura daxil edirsiniz. Passport book number does not apply. Harada hazırlanır pasportunuz? Azerbaijan, şəhər Azerbaijan, city, əgər province bu Azərbaycanda olmadığına görə qeyd etmirsiniz və region kimi Azərbaycan. Pasportunuz nə zaman hazırlanıb, həmin məlumatı qeyd edirsiniz və pasportunuz nə zamana kimi keçərlidir, həmin məlumatı qeyd edirsiniz. Və yenə də və burada yazıb, əgər sizin hər hansı pasportunuz oğurlanıbsa və yaxud da siz bunu itirmişsinizsə, yes, yoxsa no daxil edirsiniz. Save eləyib davam edirsiniz. Mən save elədiyimə görə yenə save eləmirəm. Daha sonra purpose of trip to United States, work and travel tələbələri üçün siz buradan exchange visitor seçirsiniz və specify hissəsində exchange visitordan exchange visitor G1 olaraq seçirsiniz və davam edirik. Have you made specific travel plans? Siz nə olaraq cavab yazırsınız və gediş tarixinizi isə DS 2020-19 formasında olan tarixi qeyd edirsiniz. Bunu bir daha mənimlə, agentliyinizlə təsdiqləyin, bu məlumatı təsdiqləyin və daha sonra bura qeyd edin. Bu 7 iyunda ola bilər, 20 iyunda ola bilər, 15 iyunda, yəni sizin DS 2019 formasında olan tarixdən asılıdır. Onu qeyd edirsiniz və qalma tarixiniz çox zaman sentyabrın 15-nə kimi qalınır və bu da 3 ay olaraq qeyd olunur. Address where you will stay in US. Siz bura Amerikada kimə işləyəcəksinizsə, DS 2019 formasında bu da qeyd olunub. Bu job offerinizdə də sizin
qeyd olunub. Siz həmin adresi bura daxil edirsiniz. Yəni employerin adresini, employerin yerləşdiyi şəhəri qeyd edirsiniz. Misal üçün deyək, employerin adresi bir hər hansı küçədirsə yazırsınız. Yerləşdiyi şəhəri qeyd edirsiniz, yerləşdiyi ştatı qeyd edirsiniz. Zip kodu qeyd edirsiniz. Bu da yerləşir job offer'da bu məlumat var və tripə necə gedirsinizsə bu self olaraq seçilir və save olunur və davam edirik. Save eləməyi unutmayın. Are you other person traveling with you? Bu sualın cavabı no'dur. No klikləyib save eləyib davam edirsiniz. Have you ever been in United States? Əgər olmusunuzsa yes klikləyirsiniz və viza məlumatlarınızı daxil edirsiniz. Əgər olmamışsınızsa, çox adam olmadığına görə no olaraq davam edirik. Əgər viza yenə də sizə viza almışsınızsa yes yazıb öz viza məlumatlarınızı daxil edirsiniz. Yoxdursa no olub prosesə davam edirik. Have you ever been refused the US visa? Əgər hər nə zamansa siz Amerikan vizasından imtina olunmuşsunuzsa, imtina ediblərsə sizi, o məlumatı bura qeyd edirsiniz, yoxdursa no yazırsınız. Və bu da green card, əgər siz Amerikada yaşama icazəniz varsa, buna yes, yoxdursa no, çox adamda no'dur. Green card'a müraciət etmişsinizsə belə, bu cavabı yenə no'dur. Save edib yenə davam edirik. Daha sonra bizə gəlir US Point of Contact Information. Burada da sizin job offeriniz sizə lazım olacaq. Burada surname hissəsinə iş verənin soyadı, name hissəsinə iş verənin adını qeyd edirsiniz və organization name'ə harada işləyəcəksinizsə onu qeyd edirsiniz. Relationship isə siz bura employer olaraq seçirsiniz. Daha sonra yenidən siz job offerinizdə olan iş yerinin ünvanını qeyd edirsiniz bura. Əvvəlki səhifədə olduğu kimi yerləşdiyi şəhəri, ştatı, zip kodu, telefon nömrəsini və e-mail adresini qeyd edirsiniz. Bunlar hamısı doldurulmalıdır. Daha sonra save basıb yenidən next. Bu səhifədə siz ilk öncə atanızın məlumatlarını daxil edirsiniz. Soyadı, adı, doğum tarixi. Əgər hal-hazırda Amerikada deyilsə, buna no olaraq cavab verib və davam edirsiniz. Daha sonra ananız üçün də eynisini təkrarlayırsınız. Soyadı, adı, doğum tarixi və Amerikada deyilsə no olaraq klikləyirsiniz və davam edirsiniz. Do you have any immediate relatives not including friends in the United States? No. Do you have any other relatives in the United States? No olaraq klikləyib sonra davam edirik. Bir daha sizə save eləməyi göstərim. Save klikləyirsiniz və continue application olaraq davam edirsiniz. Və burada da next keçirik biz təhsil hissəsinə. Siz burada primary occupation hissəsinə student yazırsınız. Çünki work and travel tələbəsisiniz. Və hal-hazırda oxuduğunuz universitetin adını qeyd edirsiniz ingilis dilində. Bu İqtisad Universiteti, Azerbaijan State University, Economics, Qafqaz Universiteti, Ada Universiteti, Bakı Dövlət Universiteti, Bakı State University olaraq qeyd edirsiniz. Daha sonra siz oxuduğunuz universitetin ünvanını qeyd edirsiniz bura. Bunu da rahatlıqla siz internetdən əldə edə bilərsiniz və yaxud da sizə verilən universitetdən arayış verilib ki, sizə orada da bu məlumat qeyd olunub və yerləşdiyi şəhəri qeyd edirsiniz. State does not apply, postal code bilirsinizsə daxil edirsiniz, bilmirsinizsə does not apply olaraq davam edirsiniz. Telefon nömrəsi qeyd olunur bura universitetin. Burada 00 olaraq mən daxil edə bilmədim. Çünki burada müəyyən qədər az rəqəm icazə verilib. Ona görə də siz 994 olaraq bunu daxil edirsiniz və sonra da nömrəni daxil edirsiniz. 994 12. Misal üçün burada adi bir nömrə qeyd etmişəm. Siz də universitetin nömrəsini burada daxil edirsiniz. Yerləşdiyi ölkə də Azərbaycan və sizin monthly income-ınız sizin maaşınız olmadığınıza görə burada does not apply çox zaman olur və briefly describe your duties. Bu da hər zaman SWT, yəni summer work and travel olaraq qeyd olunur. Save olunub, yenə davam edirik. Və burada gəlir bizim əvvəlki iş, təhsil məlumatlarımız. Əgər əvvəl siz Amerikada işiniz varsa, buna yes yazırsınız və həmin işin detallarını daxil edirsiniz. Əgər əvvəl Amerikada işləməmişsinizsə, no olaraq davam edirik. Have you attended any educational institution secondary level? Burada yes olaraq davam verib və
Orta məktəb məlumatlarını daxil edirik. Orta məktəbinizin adını qeyd edirsiniz. Əgər hər hansı bir nömrəli məktəbdirsə, school number və nömrəni qeyd edirsiniz. Hər xüsusi bir adı varsa, gimnaziyadırsa və yaxud da liseydirsə, onu da ingilis şriftləri ilə bura daxil edirsiniz. Daha sonra yerləşdiyiniz məktəbin adresini qeyd edirsiniz. Oxuduğunuz məktəbin yerləşdiyi adresi, yerləşdiyi şəhəri, state does not apply, zip kodu bilirsinizsə yazırsınız, bilmirsinizsə does not apply klikləyirsiniz. Daha sonra onun yerləşdiyi ölkə yazırsınız. Course of study'yə high school yazırsınız. Çünki bu sizin orta məktəb təhsilinizdir. Date of attendance nə zamandan nə zamana kimi oxumusunuz orta məktəbdə. Çox zaman bu 1 sentyabr olur. Əgər 15 sentyabrda başlamışdınızsa, 15 sentyabr qeyd edirsiniz və ili qeyd edirsiniz. Date of attendance-dur, nə zaman kimi oxumusunuz. Bu da 31 may olur və bitirdiyiniz ili qeyd edirsiniz. Yenə də burada save eləyib davam edirsiniz. Burada siz hər hansı bir tayfaya məxsus sualı verilir və bu çox zaman nə olur? No klikləyirsiniz. Daha sonra sizin bildiyiniz dillər sizdən soruşulur və bu dilləri siz bura qeyd edirsiniz. Azerbaijan language, English language, Rus dili bilirsiniz, Russian language. Hər zaman da yeni dil əlavə eləmək üçün add-onlarca klikləyərək yeni bir dil əlavə edirsiniz. Əgər 2 dil bilirsinizsə və yaxud da 3 dil və yaxud da 1 dil bilirsinizsə, olmuşları silə bilərsiniz, add-onları silə bilərsiniz. Have you traveled to any other countries? Başqa ölkələrə son 5 ildə getmişsinizsə, yes və getdiyiniz bütün ölkələrin məlumatlarını qeyd edirsiniz. Və bu İranda ola bilər, Türkiyədə, Gürcüstanda, Amerikada getmişsinizsə, yəni bütün olduğunuz ölkələri qeyd edirsiniz və artırmaq üçün də add-onlarda klikləyirsiniz. Sonra bizə suallar gəlir və bu sualların adətən cavabı nə olur? Əgər bunun da hər hansısa biri yes-dirsə, siz bizimlə mütləq əlaqə saxlayın və bu məlumatı bizə bir daha bildirin. Burada çox zaman əgər askərlikdə olmuşsunuzsa bu yes ola bilər, yoxsa no və bunların hamısı no olur. Yes-dirsə hər hansısa biri bizimlə mütləq əlaqə saxlayın. Save eləyib yenə davam edirik. Daha sonra security and background information daxil edirik. Yenə də burada da hər bir sualın cavabı adətən no olur. Əgər hər hansısa biri yes-dirsə mütləq bizimlə əlaqə saxlayın. Daha sonra yenə də bu suallar davam eləyir. Yenə də bunların hamısı nə olur? Əgər hər hansı bir yenə yes-dirsə, bizimlə mütləq əlaqə saxlayın və vəziyyəti izah edin. Yenə də eyni tip suallar, yəni müxtəlif tipli suallar. Bunlar da nə olur? Yes varsa bizə bildirin bunu. Daha sonra sual verilir ki, siz hər hansısa bir ABŞ vizasını almağınız üçün hər hansı bir saxtakarlığa yol vermişsinizsə, bu da çox zaman yox olur. Yenə də yes-dirsə, mütləq bizi məlumatlandırın və yenə də davam edirik. Daha sonra yenə də eyni security və background sualları gəlir və bunların da çoxsunun cavabı no-dur. Və davam edirik. Daha sonra bizdən qeyd etdiyimiz kimi 2 nəfər şəxsin məlumatı tələb olunur ki, bunlar fövqəladə vəziyyətdə və hər hansısa təcili vəziyyətdə əlaqə saxlamaq üçündür. Bu, yaxın qohumunuz olmamalıdır. Uzaq qohum və yaxud da dostunuz ola bilər. Bu, həmin şəxslərin Bakıda olduğuna, Azərbaycanda olduğuna, yay aylarında Azərbaycanda olmalıdır. Ad, soyad, yaşadığı ünvan, şəhər, ölkə, telefon nömrəsi, e-mailini qeyd edirsiniz. Daha sonra ikinci bir şəxsi də yenə olduğu kimi soyad, ad, ünvan, yaşadığı ölkə, state does not apply, postal kod varsa yatırırız, yoxsa does not apply. Ölkə nömrəsini qeyd edib davam edirsiniz və növbədə gəlir servis. Servis ID qeyd etdiyim kimi DS2019 formasının üst hissəsində yazılır və onu bura daxil edirsiniz. Bunun dəqiq olduğunu mütləq əmin olun. Program number isə work and travel tələbələri üçün biz bunu təmin edəcəyik. Burada isə hal-hazırda sınaq məqsədi ilə bu formada yazılıb, ancaq dəqiq formasını biz sizlərə təqdim edəcəyik. Bu adətən olur 0 P hal-hazırda dəyişmək olmur. Dəqiq formasını mən sizlərlə paylaşacağım. Siz Amerikada oxumaq üçün gedirsiniz. Xeyr, siz work and travel üçün gedirsiniz. Ondan no cavabı yazırsınız. Save eləyib davam edirsiniz. Bir daha unutmayın, bu hissəsini, bu
DS160'ın bu Service Information hissəsini siz agentliyinizlə dəqiqləşdirin ki, buralara hansı məlumatları daxil etmək lazımdır. Əgər bu məlumatlar hal-hazırda sizin əlinizdə yoxdursa, siz buranı, yəni istənilən sınaq məqsədi ilə hər hansısa bir rəqəmlər yazıb, save edib, daha sonra bunu dəyişə bilərsiniz. Onu da qeyd edim ki, öncə sizin application ID-ni mütləq bir qırağa yazın. Bu sizə application-ı hər hansısa yarımçıq dayandırıb sonra davam elətdirmək istəsəniz, mütləq lazım olacaqdır. Next yazırıq. Foto. İlk başlamadan öncə biz foto yüklədiyimizə görə daha foto yükləmirik. Əgər yükləməyə ehtiyac olsa, choose different foto yazıb davam edirik. Siz də fotonuzu yükləyirsiniz və fotonun standartları barədə də biz sizlə danışmışıq və review edirik. Bu doldurduğunuz bütün məlumatları review edirsiniz. Mütləq və mütləq bunu bir daha dəqiqliklə review eləyin, nəzərdən keçirin. Hər hansı bir məlumatda səhvlik varsa, edit edərək bunu dəyişdirin. Yoxdursa, davam edin. Dəqiq və dəqiq mütləq bunu nəzərdən keçirməlisiniz. Çünki bu çox vacibdir. Burada buraxılan hər bir səhv sizin viza almamanıza səbəb ola bilər. Bütün məlumatları yoxladıqdan sonra mən yoxlamışam. Ona görə bir daha yenidən yoxlamıram. Bunları bir daha nəzərdən keçirirsiniz və davam edirsiniz. Və next sign and submit gəlir. And submit kliklədiyimizdən sonra bizim qarşımıza belə bir səhifə çıxır. Burada Human Trafficking Prevention var. Bunu mütləq oxumalısınız. Sizinlə də bu paylaşılıb və buradan da onu yükləyə bilərsiniz. Bunu oxuduqdan sonra, əgər burada qeyd görərsiniz indi. Oxuduqdan sonra bunu təsdiq edirsiniz ki, siz bunu həqiqətən oxumusunuz və vizadan öncə bunu mütləq oxumalısınız. Did anyone assist you filling this application? Buna yes olaraq cavab verirsiniz və agentliyinizin məlumatlarını daxil edirsiniz. Bizim vəziyyətimizdə bu mənəm, Hüseynov Cəlal, bunu və Organization Name International Exchange Center olaraq qeyd edirsiniz. Daha sonra adres olaraq Nizami 54, yerləşdiyi şəhər Baku, Azerbaijan və Relationship to you agency olaraq qeyd edirsiniz. Və bunları bu məlumatı qeyd etdikdən sonra bu mütləq qeyd olunmalıdır. Çünki siz bizim vasitəmizdən vizaya müraciət edəcəksiniz. Daha sonra bunu təsdiq etmək üçün sizdən pasport nömrənizi bir daha yazmağınız tələb olunur. Və biz də burada öz pasport nömrəmizi bir daha qeyd edirik. Və sonra bu səhifədə olan kodu qeyd edirik. Sign and submit application olaraq klikləyirik. Və budur, biz uğurla bunu sign və submit elədik və confirmation page-inə gedirik. Confirmation page ən vacib səhifələrdən biridir. Belə ki, bu səhifənin kopyası ilə siz səfirliyə, viza zamanı bunun kopyası sizə lazım olacaq. Və bunun siz print confirmation olaraq print eləyə bilərsiniz və ilk öncə isə ondan əlavə email confirmation klikləyirsiniz. Bunu siz mənə agentliyinizə göndərirsiniz. Do you want to send additional? Yes. Bura həm özünüzə göndərirsiniz bunu, həm də ki agentliyə göndərirsiniz. Bu suala cavabı yes yazırsınız. Bura mənim email adresimi yazırsınız. Misal üçün bir daha bunu təsdiq edirsiniz. Təsdiq etdikdən sonra email confirmation yazırsınız ki, bu həm mənim emailimə getsin, həm də sizin öz emailinizə getsin. Və burada görürsünüz, thank you email artıq göndərildi. Burada back to confirmation page edirsiniz və bunu istənilən zaman print edirsiniz. Rəngli formada bu səhifə print olunmalıdır və vizaya gəldiyiniz zaman özünüzlə gətirməlisiniz. Bu adı DS vizaya müraciət formasının print versiyasıdır. Buyurun, diqqətinizə görə təşəkkürlər. Nəsə sualınız yaranlarsa
mənim də şəxsən adresa saxlaya bilərsiniz və yaxud da ki, bu videonun komment hissəsində öz suallarınızı qeyd edə bilərsiniz və sizi bu sualları cavablandırmağa hər an hazıram. Çox sağ olun, minnətdarım.